Salam dostlar. Demək bugün mərkəzə qaçmaq Hikmət Mehdiyevin kitabından mərkəzə qaçmaq tərzini izah edəcəm. Fizika dərsi idi. Bildiyiniz üzrə mərkəzə qaçmaq tərzini izah edəcəm. Demək nə qədər olsa dərsini izah eləyim. Sonra da əgər olsa, vaxtım olsa, çox izahları da ataram. Nəsə, mərkəzə qaçma təhsili səhifə 31-dən başlayır. Demək, mərkəzə qaçma təhsilinə aid müxtəlif burada düsturlar, teoremlər var. Çevrici hərəkətdə həmişə mərkəzə qaçma təhsili xətti sürətə perpendikulyar olub, radius boyunca çevrənin mərkəzə doğru yönəlir. Mərkəzə qaçma təhsili A hərfi işarə olunur və modulda A həmişə konstant, yəni sabit olur. Demək, sabit olur. Sonra demək burada A məsələn bunun düsturu var. A bərabərdir V-nin kvadratı böl R-dir. V-nin kvadratı sürət R. Əvvəlki dərslərdə keçmişdik. R də burada radiusdur. Əvvəlki dərslərdə, indiki dərslərdə radiusdur əsasən də R. Burada sonra V bərabərdir. Bir dənə də düsturu var. Omega vur R, yəni radius düsturu nəzərə alsaq, aşağıdakı düsturları almış olaraq. Bu düsturlarda biri A ilə başlayır. Məsələn, A bərabərdir. Omega vur R, omeganın kvadratı vur R. Omeganı buradan eləyəndə kvadratı olduğu üçün 2pi olur 4pi kvadratı R böl T kvadratı. Sonra buradan T kvadratını nəzərə alsaq, buradan 4pi kvadratı, sonra da N kvadratı R. Sonra da buradan R'ni çıxardanda 4pi kvadratı böyük N kvadratı R böl T kvadratına. Bir düstur budur. Bir düsturda A bərabərdir. Omega vur V bərabərdir 2pi böl T, böyük T vur V bərabərdir 2pi N V bərabərdir. Buradan da N çıxardanda 2pi N böl T vur V düsturu vardır. İkinci düstur da budur. Sonra bunun çevrə üzrə hərəkəti vardır. Çevrə üzrə hərəkətində biz çevrə çəkərək göstərə bilərik ancaq. Burada da çevrəmizi çəkdikdə, biz səliqəsi çəkdiyimizdə, çevrəmizi çəkdikdə, demək, mərkəz buradır. Mərkəzə doğru yönəlmiş, hər küncdən mərkəzə doğru çevrə vəzifəsi olur. Hər küncdən mərkəzə doğru yönəlmiş mərkəzə qaçma təcilləri vardır. Adından da bəllidir. Bunlar mərkəzə yönəlir və hər nöqtədən aşağıya doğru. Bunlar sürətdilər. Hərəkət istiqamətləridir. Sağ ol. Bunları keçən dərslərdə izləmişdim. Yuxarı. Bunlar xətti sürətdir. Sağ. Demək, ortadakilər də xətti sürətin eynisi kimidir. Amma burada A ilə işarə olunur. Bu da baxın da mərkəzə qaçmadığı üçün, bütün oxlar, necə olursa olsun, onun tərəfindən asılı deyil. Bütün oxlar mərkəzə yönəlməlidir. Mərkəz burada da olsa, oxlar bura yönələr. Burada da olsa, bura yönələr. Sonra demək, bunu da dedim. Burada mərkəzə qaçma dediyimdə A ilə işarə olunur. Burada da A.
belə işarə olunur. Sonra demək nə var sonra? Sırayla müxtəlif düsturlar və bu düsturlara aid qrafiklər var. Düsturları həmçinin yazıram. Demək düsturlarımız nədir? T bərabərdir. Birinci düsturumuz budur. Hə. Demək burada T birinci düsturumuzda T bərabərdir. 2 pi kök altı r böl A düsturu. Sonraki düsturda n bərabərdir. 1 böl 2 pi vur kök altı r də A düsturu. Sonraki düstur V bərabərdir. Kök altı A vur R. Düsturu. Sonraki düstur omega bərabərdir. Kök altı A böl R düsturudur. Demək bunlara bir aid, yəni burada qrafiklər vardır. Yəni məsələn baxın, bu zamandan asılı olaraq, yəni burada qrafik vardır. Böyük T deyildi. Kiçik T idi. Zamandan asılı qrafikdə, yəni həmişə düzdür. Yəni düz xətti bərabər sürətlərə qeyd edir. Sürətdən asılı qrafikdə R konstant, R sabitdir. Burada yəni düz yönəlmir. Yəni təsbit mütənasibdir. Sonraki də demək belə burada düz yönəlir. Sonrakında yenə eynisi ilə omegadır, burada A'dır. Sonrakında V burada düz xətti dövr etmə tezliyindən və omegadan asılıdır. Omega tezlik, burada da A'dır. Burada düz yönəlir. Sonra gəlir, demək nə gəlir? Sonra gəlir dövr etmə periodundan. Bu periyoddan ters asılıdır. Ve R konstant. Sonra bu dövr etmə tezliyindən düz asılıdır. R konstant. Demək sonra nə gəldi? Sonra gəlir təcil dövr etmə mərkəzi qaçma təcilinin radiusdan asılılığıdır. Radiusdan asılılığı V bərabərdir konstant olur. Yəni burada da tərs asılı olur. Sonrakında yenə radiusdan asılılıdır mərkəzi qaçma təcilinin, amma burada başqa cürdür. Demək burada başqa bir şey nədir? Yəni N bir də T. Bunlar konstant. Yəni burada da düz asılıdır. Biraz pis çəkdim, düz asılıdır. Sonra gəlir bucaq sürəti dövr etmə periodu, dövr etmə tezliyi saniyə ölçənlə ölçülür. Çevre üzrə bərabər sürətli hərəkətdə bucaq sürəti, tezliyi, periodu, kinetik enerji sabit qalır. Yəni burada da V bərabərdir konstant, yəni sabit. Bərabər sürəti ilə demək olur konstant. T kinetik konstant. Yəni burada deyir çevre üzrə bərabər sürətli hərəkətdə bucaq sürəti, tezliyi, periodu, kinetik enerjisi sabit qalır. Çevre üzrə bərabər
Çevre hızı bərabər sürətli hərəkətdə sürətin, təcilin, impulsun, qüvvətinin istiqaməti hər an dəyişdiyi üçün bu kəmiyyətlərin modulcu ədədi qiymətə sabitdir. Yəni modulda V sürət demir, bu konstant, yəni sabitdir. Sonra modulda A, yəni təcil, konstant, sabitdir. Modulda P konstant, yəni sabitdir. Modulda F yəni sabitdir. Sonra yəni başqa burada heç nə yoxdur. Bir dənə də çevre hızı hərəkətdə yol, yer dəyişmə, sürət dəyişməsi, yəni bunu da izah eləyim qoy. Yəni gələn dərsdən qayışlı ötürməni keçəcəyik. Gələn dərsdən başqa dərsə keçəcəyik. Demək, dərsimizin adını yazıram. Dərsimizin adı çevrə, heç yazmıram deyim. Yazmaq uzun çəkəcək biraz. Demək, çevre üzrə hərəkətdə yol, yer dəyişmə, sürət dəyişməsi. Demək, burada çevre üzrə bərabər sürətli hərəkətdə cismin getdiyi yol çevrə qövsünün uzunluğuna bərabərdir. Yer dəyişmə isə başlanğıc və son vəziyyətini birləşdirən istiqamətlənmiş düz xətt parçası olduğu üçün modul vətərə bərabərdir. Cismin çevre üzrə bərabər sürətli hərəkətində olduqda yer dəyişmə, yolun yer dəyişməyə olan nisbəti sürət dəyişməsi modulu aşağıdakı kimi olur. Yəni burada gözləməyə. Demək dostlar, burada yəni izahat üçün bunu belə gətirdim. Demək, burada nə deyir? Baxın, çevre üzrə hərəkətdə yol, yer dəyişmə. T, yəni burada yol, yer dəyişmədən bəhs olunur. Yəni burada da baxın, rəngi dəyişim qoy, rəngi eyni olmasın. Demək, T bərabərdir, baxın, mən də yazıram, T bərabərdir 4/1 T. Bu S yolunu tapanda 2πr düsturundan istifadə edirik, vururuq 4/1'ə. Bu da bərabər eləyir πr bölü 2. Bunun eləmə səbəbi nədir? Bu ixtisar olunur. Burada 2 qalır. 2πr'i də vururuq sürətə. Sürətə də πr'i vuranda πr böl 2 qalır. Demək, sonra hansı gəlir? Baxın. Sonra gəlir S yer dəyişmə. S yer dəyişməni də tapanda demək dostlar, S yer dəyişməni tapanda nə edirik? S yer dəyişməni tapanda 2πr alınır. 2 kök altı r alınır. 2 kök altı 2r alınır. Düsturu tərkib etdim. Yəni bu da kök altı 2r alınmasının səbəbi nədir? Bunun düsturu var. Kök altı r'in kvadratı plus r'in kvadratı düsturudur. Bu düstura görə bu r'in kök altı 2'si olur. Yəni burada da 4/1 onu bildirir ki, yəni S yer 4/1 olduqda kök altı 2 r ifadəsini göstərir. Sonraki şey isə yəni sürətdir, delta V. Delta V-ni də tapanda elə burada yazırım, bir də başqa yerə getməyim. Delta V-ni də tapanda, yəni delta V-nin də öz düsturu var. Sürətə aid öz düsturu var. V bərabər 2 kök altı 2 düsturu. Yəni burada da yazılıb V kök altı 2 düsturu. Sonraki yəni 2/1 T 2/1 T. T 2/1 T. Yəni bu da fi 180 dərəcə, yəni bərabərdir pi düsturuyla hesablanır. Yəni bunun da çevrəsini çəkəndə baxın, bunun çevrəsi də yəni belə bu istiqamətdə hərəkət eləyir, saat əqrəb istiqamətində. Yəni saat əqrəb istiqamətində hərəkət edir. 40-40 xəttlər indi pis çəkdim. Nə demək, belə bir dənə olur. Burada yuxarıda da R olur, aşağıda da R olur, burada S olur. S istiqaməti, hərəkət istiqamətində burada A. Demək, burada da bunun yəni S yolunu tapanda 2πr
vur 2'də 1. Bu da Pier eləyir. Burada 2'lər ixtisar olunur. Pier'i də vururlar sürətə. Pier qalır. Sonrakında isə SYR-dir. SYR tapanda da 2 Pier düsturundan istifadə 2 Pier qalır. Yəni burada da bunu tapması necədir? 2 R qalır əslində. Yəni bunun düsturu da burada yazaq S bərabərdir. Demək bunun düsturunda tapanda S bərabərdir R plus R bərabərdir 2 R düsturundan istifadə olunur. Düsturundan istifadə olunur. İndi buranı silim qoy bu şeyin üstünü tutmasın. Sonra sürətə də tapanda elə sürətin düsturu da delta V 2V'yə bərabərdir. Sonra bu bir yəni düstur var. T4-3. T4-3-ün də yəni çevrəsini çəkəndə belə bir dənə çevrə. Belə bir dənə çevrə çəkirik. Çevrə hərəkət istiqamətini yəni çevrə saat əqrəb istiqamətində qırıq-qırıq xəttlərlə indi mərkəz olmadı, neysə də qırıq-qırıq xəttlərlə işarə edirik. Bu istiqamətdə S gedib R A. Demək yəni bunun da S yolu tapanda, bunda S yolu tapanda 2 Pier 4-3'dür. Burada 2'lər ixtisarına burada 2 qalır. Bunda vururuq bura 3 Pier böl 2 düsturudur. S yeri tapanda da elə S yerin düsturu da elə S bərabərdir R kök altı 2'dir. Sonra delta V nə elə delta V bərabərdir V kök altı 2 düsturudur. Yəni bu düsturlar olduğu kimi qalır. Sonra gəlir T bərabərdir T'yə, böyük T'yə. Kiçik T bərabərdir böyük T'yə. Bunun düsturu da bunun çevrə üzrə hərəkəti də yəni göstərəndə çevrə üzrə saat əqrəb istiqamətində burada da R, burada da R, burada da A göstərilir. Demək sonra da burada S yolu tapanda elə T'yə bərabər olduğu üçün, yəni bunun düsturu da bunun düsturu da belədir. 2 PR N düsturudur. Demək bu düsturdur. Demək bunu da tapanda yəni yazırıq 2pi. Sonra S yer tapanda S yer 0 olur, V də 0 olur. Sürət də sabitdir. Yer də 0-dır, sabit deyirəm. 0-dır. Sonra ən mürəkkəb olan 6'da 1'dir. 6'da 1 də S yol bərabərdir 2pi 6'da 1 vurur 6'da 1'ə. Burada 6'da 1'in 2 ixtisarına burada 3 qalır. Bunda vururuq sürətə. Demək olur 2pi pi böl 3. S yerdə də elə düstur yəni S bərabərdir R-dir. S V delta V-də də düstur elə V kimi göstərilir. Demək bunun da izahı bu qədər. İnşallah başqa dərslərdə görüşərik. Sağ olun, salamat olun.